Gün ərzində 10 200 arası yalan eşidirik. İnsanlıq tarix boyu yalanı aşkar etməyə çalışan alətlər ixtira etməyə cəhd edib. Yalanı aşkarlamağa çalışan alətlər sırasına biz orta əsrlərin işgəncə alətlərindən tutmuş müasir dövrümüzün qan təzyiqini və nəfəs alış-verişini ölçən cihazları, səstdəki gərginliyi ölçən aparatları, gözdəki və beyindəki dəyişiklikləri skan edən xüsusi qurğuları misal göstərə bilərik bağmayaraq ki, bu alətlər bəzi hallarda işə yarayır, amma bu cihazların hər birini kifayət qədər hazırlaşan hər kəs aldada bilər. Yəni bu cihazların heç biri məhkəmədə sübut sayılacaq qədər etibarlı değillər. Bəs əgər problem bizim yalanı aşkar etmə metodlarımızdadırsə necə? Biz yalanı gündəlik həyatımızda necə aşkar edə bilərik? Bu videoda biz gündəlik həyatda hər birimizin istifadə edə biləcəyi yalanı aşkarlamanın 4 metodundan danışacağıq. Yalan aşkar etmək üçün istifadə edəcəyimiz metodlar bir az öncədə bəhs etdiyimiz kimi bədəndəki fizioloji dəyişiklikləri müşahidə etmək yolu ilə deyil, danışıq dilindəki xüsusi məqamlara diqqət yetirmək yolu ilə olacaq. Psixoloji aspektdən yanaşsaq, biz əslində özümüz haqqında daha yaxşı təsəvvür yaratmaq üçün yalan danışırıq. Bu yolla biz öz fantaziyalarımızı olmaq istədiyimiz insanla əlaqələndiririk. Beynimiz özü haqqında bu cür xəyallar qurarkən dediklərimizin yalan olduğunu göstərəcək bəzi şuuraltı səflər buraxır. Bunun səbəbi şuurumuzun beynimizin yalnız 5 faizini idarə etməsidir. Beynimizin qalan 95 faizini isə bizim şuuraltımız idarə edir. Alimlərin araşdırmasına görə təxəyyülü hekayələrimiz gerçək yaşanmış hekayələrimizdən çox fərqlənir. Bu deməkdir ki, yalan bir hekayə danışmaq daha çox əziyyət tələb edir və həmin hekayəni danışarkən gerçək hekayəni danışdığımızdan daha fərqli bir üslubdan istifadə edirik. Detçilik mətn analizi sistemi ilə biz yalan danışarkən ən çox istifadə edilən 4 əsas üslubu aşkar edə bilərik. Üslub 1 Yalan danışanlar adətən yalanlarında mən və biz kimi şəxs əvəzliklərindən mümkün qədər az istifadə etməyə çalışırlar. Bunun səbəbi ondan ibarətdir ki, yalançı adətən özü ilə yalan arasında mümkün olduğu qədər çox məsafə qoymağa çalışır. Yalan danışan şəxs bacardığı qədər yalanında digərlərindən danışmağa cəhd edir. Gəlin növbəti 2 cümləyə fikir verək. Heç kim dostları ilə əylənməyə getməyib. Mən dostlarımla əylənməyə filan getməmişəm. Gördüyümüz kimi birinci cümlədə yalan danışan şəxs özü ilə yalan arasında məsafə qoymağa çalışır. Amma ikinci cümlə böyük ehtimalla düzdür. Çünki ikinci cümləndəki şəxs rahat bir şəkildə cümləsində mən əvəzliyindən əminliklə istifadə edə bilər. Gəl indi də birinci ustubu necə işlədiyinə real həyat nümunələri ışığında nəzər salaq. Yetti dəfət burda Frans çapionu olmuş Lance Armstrongun 2005-ci və 2013-cü illərdəki intervyularını qarşılaşdırdığımızda, birinci üslubun necə işə yaradığını rahatlıqla görə bilərik. Deməli belə, Lance Armstrong 2005-ci ildə doping istifadə etmədiyini növbəti cümlə ilə bildirir. Sitat: "Belə, Parisdə bir laboratoriyada biri sizin analiz nümunələrinizi açır və test edir." Daha sonra sizə qəzetdən zəng gəlir ki, sizdə 6 dəfə dopin aşkarlandığını müəyyən etmişik. Sitatın sonu. Bu cümlədə diqqət etdiyiniz kimi, Lance demək olar ki, qəzeti və testi götürəni günahlandırır və özü barəsində bir kəlmə belə demir. Gəlin indi də Lance-ın 2013-cü ildəki həqiqəti etiraf etdiyi növbəti cümləsinə diqqət yetirək. Sitat. Mən başımı artıq itirmişdim. Əminəm ki, bununla başa çıxa bilməyəcək insanlar ola bilər. Və mən də həmin insanlardan biri idi. Həyatımdakı hər şeyi idarə etməyə alışmışdım. Həyatımdakı hər addımın nəticəsini özüm idarə etmişdim. Statun sonu. Gördüyümüz kimi, inkar edərkən laz özünü məsələdən olduqca uzaqlaşdırır. Amma günahını boynuna alarkən özünü məsələnin içərisinə daxil edir. Üsul 2. Baxmayaraq ki, yalan danışanlar detallardan çox bəhs edə bilmirlər, Amma onların həddindən artıq kompleks cümlələrdən istifadə etməsi də müşahidə olunmuşdur. Qısası, yalan danışan adamlar sadə fikirləri bəzən həddindən artıq uzun cümlələr kimi təqdim edirlər. Gəlin Amerika Birləşmiş Ştatlarının keçmiş prezidentliyə namizədlərindən biri olan John Edwards'ın iki cümləsini müqayisə edək. Növbəti cümlələrin ilkində Edwards uşağın atası olduğunu inkar edərkən, ikinci cümlədə isə keçmiş prezidentliyə namizəd uşağın özünə aid olduğunu qəbul edir. Sitat: Bildiyim sadəcə budur ki, uşağın məlum atası özünün uşağın gerçək atası olduğunu ictimaiyyətə açıqlamışdır. Həmçinin həmin qadınla və məlum atayla təsvir edilən tərzdə hər hansı bir alimenti dəstəkləyəcək, alimentə səbəb ola biləcək heç bir əlaqəm və əməlim olmayıb. Sitatın sonu. Gördüyünüz kimi bu cümlə nəyin ki mən uşağın atası deyiləm cümləsinin həddindən artıq uzun variantıdır. Həmçinin bu cümldə Edward qarşı tərəfə əsl adları ilə çağırmır. Bəs görək prezident Meyketmiş namizədin uşağın ona aid olduğunu bildirdiyi cümlə necə səslənir? Sitat. Mən Quinn'in atasıyam. Əlimdən gələn hər şeyi edəcəm ki, ona layiq olduğu sevgini və dəstəyi verim. Sitatın sonu. Gördüyünüz kimi cümlə qısa və aydındır. Edwards uşağı adı ilə çağırır və uşağın onun həyatındakı gələcək rolunu müəyyən edir. Üslub 3. Yalan danışan adamlar adətən daha neqativ cümlələrdən istifadə edirlər. Yəni bir insan hər hansı bir hadisəni təsvir edərkən hər hansı bir şəxsi, əşyasını və yaxud hadisəni tənqid, hətta təhqir edirsə, o zaman həmin şəxsin hekayəsinin yalan olma ehtimalı daha böyükdür. Bunun səbəbi isə ondan ibarətdir ki, Şuradakımız yalan danışdığı üçün özünü günahkar hiss edir. Məsəl üçün, hər hansı yalan hekayə zamanı aşağıdakı ifadələrlə tez-tez rastlaşa bilərsiniz. Bağışla, lənətə gəlmiş telefonun batareyası bitdi və yaxud zəhirmar maşın xarab olmuşdu. Gördüyünüz kimi, belə nifrət dolu bəhanələr adətən yalan hekayələrin tərkib hissələri olur. Üslubdur. Yalançıların sonuncu danışıq üslubunda isə fikir verməli olduğunuz əsas məqamlardan biri yalan hekayənin nə qədər kompleks cümlələrlə təqdim olunmasına baxmayaraq, bu hekayələrdə detalların həddindən artıq az olmasıdır. Adətən yalan hekayədə detallar çox az olur. Bunun səbəbi isə ondan ibarətdir ki, beynimiz kompleksianlar danışmaqda çətinlik çəkir. Bəs biz bu yalan aşkarlama üsullarını gündəlik həyatda necə tətbiq edə bilərik? İlk olaraq hatırlayın ki, gündəlik həyatda qarşımıza çıxan bir çox yalan, bir az öncəki nümunələrini verdiyimiz məsələlərdəki kimi ciddi olmaya bilər və hətta bu yalanlardan bəziləri zərərsiz belə ola bilər. Amma yenə də yaxşı olar ki, aşağıdakı ipuclarına fikir verəsiniz. İlk olaraq yalan danışan yalanı özündən uzaqlaşdırmaq üçün üçüncü şəxs və şəxslərdən bəhs edəcək. Daha sonra yalan danışan birinin hekayəsində neqativ ifadələrlə çox rastlaşacaqsınız. Əlavə olaraq, yar danışan birinin hekayəsi az detallı, amma kompleks cümlələrdən ibarət olacaq.